Salam əziz tamaşaçılar. Bu günləri biz Quba şəhərinin Buduq kəndinə şəhər kameralarımızı götürüb gedirik və vəziyyətlə dağlıq zona ilə əlaqədar olaraq amma bugünkü təxirə salınıb. Amma bu günləri biz Hacıyev adı gözəl müəllimin evində qonağıq. Onu salamlayıram sizi, adı gözəl müəllim. Bugünkü verilişim Dodo TV-nin multikulturalizm verilişində sizi xoş gördük. Və sizlə çox sevincli halda ki, mən bugün sizdəyəm. Təşəkkür edirəm, xoş gəlmişsiniz İradə xanım. Bəli, Azərbaycan multikultural dəyərlərə malik bir ölkədir. Və bu dəyərləri Azərbaycan vətəndaşlar qorub saxlamalıdır. Çox gözəl xeyir, şad xəbərdir ki, 2015-ci ildə multikulturalizm elan olundu. Bəli, bizim hörmətli prezidentimizin səyi ilə, onun göstərişi ilə xeyli işlər görüldü. Və kitablar çap olundu, broşurlar buraxıldı, tədbirlər görüldü. Və çox sevinirik ki, dünyaya multikultural dəyərlərimizi göstərə bilirik. Bilirsiniz mi, mən qəzeti buraxan Ad Gözəl müəllim sizlərlə mən 2011-də, 2010-cu ildə Üfüqə şirkətində görüşmüşdü, sizləri o zamandan tanıyırdım. Amma ondan sonra bildiyiniz qədər siz Facebook səhifəsini izləyirsiniz ki, mənim qəşəng qəzətim çıxır, xoşunuza gəldi mi? Bu barədə nə deyim? Çox gözəl qəzətdir. Öz mühürümlə sizə, sizin arxivinizdə bu bizim Dodo qəzətimiz olsun. Və burada bir sözü vurgulayıb, siz də fikrinizi ifadə edin. Burada Möhtərəm Prezidentimizin gözəl bir nitkindən bir cümlə əlavə etmişim. Deyir, Azərbaycanda yaşayan bütün xalqların, yəni buduqlar, talışlar və bütün dini icmalarının, dinlərin nümayəndələri özlərini rahat hiss eləməlidir. Mən Qubada oturmuşam, qardaşımın evindəyəm, öz qəzətlərimi, kitablarımı ona hədiyə gətmişim. Əgər bu pis demək? Çox gözəldir, bəli, çox gözəl fikirdir, gözəl deyimdir, bəli, Azərbaycanda olan bütün xalqlar, bütün dinlərin nümayəndələri. Bütün dinlərin nümayəndələri özlərini sərbəst, rahat hiss edirlər və bu başqa da ola bilmək. Çünki bu dəyərlər bir ilin, iki ilin içərisində qazanılmayıb, bu minilliklər boyu qazanılıb. Azərbaycan milli etnik dəyərləri ilə dünyaya nümunə olan bir ölkədir. Beynəlxalq ailəmdə artıq özünü göstərib, bu yaxınlarda multikulturalizm mərkəzində bir çox dövlətlərdən yay multikulturalizm mərkəzində yay dərsləri keçirildi, orada o toplantılar oldu, yəni hətta bildiyim qədər Qəbələdə də olmuşlar. Yəni çox gözəl, amma biz də daxildən öz dillərimiz, öz mədəniyyətimiz, folklorumuz üzərində çarpışırıq, vuruşuruq, hər kəs öz bacardığını ki, itib getməsin. Çünki istər talış dilisi, buduq dilisi, Saxur, İngiloy, Rutul, Tat, Xınalıq dilləri Azərbaycanımızın milli mənəvi sərvətidir. Birincisi, mən sizə bu kitab qəzətimi məndə mart ayında start vermişəm. Yəni, sizdə artıq var, bəlkə Beynəlxalq Multikulturalizm Mərkəzində təqdimatı olundu. Azərbaycanda yaşayan xalqların atalar sözləri, deyimləri kitabında. Bu kitabdan, bu ilki ideyandan, planımdan mart ayında artıq buduq, Atalar sözləri deyimlərini yazdım. Azərbaycan, Buduq və Talış dilində multikulturalizm rubrikası altında start vermişəm. Çox gözəl effekti var. Özüm də yazanda həqiqətən çox sevinirəm ki, nəyisə edə bilirəm dövlətim üçün, məmləkətim üçün. Bunu sizə hədiyə edirəm, hətta bunu rəsmi edirəm, mühürümlə sizə ki, bir balaca bacınız kimi mənim zəhmətimdən xəbəriniz olsun. Bir də ki, mən hətta ona start vermişəm, burada Buduq dili çıxıb artıq. Xınalıq dili var, Kürt dilində də var, Rutul dili, bu A2-dir, belə keçəmədə Ləzgi dilində çıxır. Start verilib, axıra qədər bu kitabı çap edəcəm. Bir dənə də sizə xəbər deyim ki, hətta bu burada çıxmır. Multikulturalizm jurnalında, qismət olsa sizi əldə edə bilsəm, getirir. Multikulturalizm jurnalında bunlar arasına verilir. Bu ay ərzində mənə elə gəlir ki, buna arena verilməlidir. Verilir, minnətdarıq. Yenə də multikulturalizm rəhbərliyinə bizləri yada salırlar. Bunlara görə də olaraq təşəkkürümüzü bildiririk. Sizlər nə edirsiniz? Nə yazmışsınız, nə pozmuşsunuz adı gözəl müəllim? Facebook səhifəsindən sizdən danışıram, amma yaxından çoxdan da sizi görmürdüm. Biz biraz mərkəzdən kənardayıq. Yox, siz zaten ürəklərinizdəsiniz. Bəli, ürəklərimiz birdir, ona söz yox, amma ki, çap məsələsinə gələndə biz biraz uzaqdayıq, çünki rayonda yaşayırıq, bizim o qədər geniş imkanlarımız yoxdur, çox təqdirə layiq haldır ki, siz o qəzəti çıxardınız, çox təqdirə layiq haldır ki,
Azərbaycanda yaşayan etnik qrupların dilində olan deyimləri atalar sözündən o qəzətdə deyirdiniz, talış dilində deyirdiniz. Mən də istəyərdim ki, talış dilində, urdu dilində, udi dilində, digər dillərdə olanı budur dilində deyirim, amma bizim imkanlarımız məhduddur burada. Çünki ran yerində bunlar problemlərlə də üzləşirik. Yəni çap mənasında problemlərlə üzləşirik. Yəni siz hazırlayırsınız. Yüksəkdir. Yəni bizə heç kim deməz ki, bu budurdu, bu xınalıqdır, bu şükürlər olsun. Bu zonasında bir çox dillər var. Bu da bir maraqlı sirdir. Bu sir nədir? Çox kompaktlı burada yaşayır. Və Qubada, Qubada yeganə bir rayondur ki, hər bir kənddə, dağda, hər bir kənddə özünün öz dili var. Maraqlıdır. Bax burada budurdu, xınalıqdır, tatlıdır. Xınalılar bir kənddə yaşayır, qudurlar bir kənddə yaşayır, qırızlar bir kənddə yaşayır, əliklər bir kənddə, haputlar bir kənddə, ceylər bir kənddə, hərəsi bir kənddə yaşayır. Əliklə haputa hələ tanış deyiləm. Gələcəkdə istərdim ki, oradakı ziyalılarla gələcək 3-cü seri kitabında daxil əlik və haput deyilir. 23 kəndimiz vardı, çox təəssüf ki, o 23 boşaldı, o kənd artıq yoxdur, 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 ümumiyyətlə yoxdur, kənd yoxdur. Tamam boşalıb. Olan da ayrıca dili vardı. Düzdür, qırız dilinin bir dialekti sayılırdı. Amma dil idi. Bu istiqamətdə, yəni çap istiqamətində bizim problemlərimiz var. Yəni biz də müəyyən işlər görmüşük. Məsələn, mən budur dilində iftar sinifləri tədris olunmaq üçün proqram hazırlamışam, doğma dil proqramı. Amma mütəxəssis olmadığına görə onu tədris edə bilmədi. Sadəcə hazırlamışam. Əgər sizə bir, siz yazarsınız təhsilinizi, sizə bir arena verərlər, siz özünüz? Onu biz müzakirə elədik. Biz burada təhsil şöbəsində müzakirə elədik, bəyənildi. Mən təhsil nazirinə edib müraciət elədim, siz müəllimsiniz, kadrlar, bu pedagoglardan çox xəbəriniz var. Müraciət elədim və dedilər mənə ki, kompakt şəkildə bir rayonda yaşadığına görə geniş şəkildə onun müzakirəsinə ehtiyac yoxdur. Kənddə bəlkə versin, ancaq bir kənddə bir kənddə vermişdim, amma ki, yəni müəllimlər onu bacarmır. Yəni müəllimlər onu materialı hazırlasın, onu tədris edə bilsin. Çünki bizim əlimizdə hələ ki o istiqamətdə kitablar yoxdur, dərsliklər yoxdur, dərsliklər hazırlanmadı. Bizim dilimizdə var, amma əslində orada yenə də sayı az olduğundan yaradan özü istirəm sizin sayı az olduğundan, yəni əhalinin sayı az olduğundan onu bir şəkildə eləmək olmur. Məsələn, orada bir kənddə hər sinif üçün 7-8 kitab lazım gələcək. 7-8 kitaba görə də böyük bir işi görmək mümkün deyil. Bu bəlkə indi kənd cəmiyyətinin özü gücü hesabına 1-2 kitab verəcəyinə olsa keçib. Amma biz belə eləyə bilərik. Məsələn, kompüter variantında biz çap edib onu verə bilərik. Yəni geniş şəkildə olmasa onu eləyə bilərik. İndi mən də sizə gəl bu dəqiq bu gələn sürə gedəndə bu qəzetlərdən saxlayıram özümdə. Mən bu məktəb var da orada. Bir məktəbə hədiyyə etmək üçün onu özümdə saxlayıram. Payız aylarında biz inşallah sizlərlə bərabər buduğa qalxacaq. Mən özüm dağlar qızıyam. Gözəl müəllim, buduğu görməkdə başqa marağım var. Bu yaxınlarda hətta gördüm ki, icra hakimimi də buduğda olur. Biraz dedim paxıllıq etdim, yoldaşıma dedim, məni nədən tez aparmadın? Mən buduğu görmək istəyirəm. Bu dağları görmək istəyirəm. Mən də çox sevindim. Çünki son 50 ildə ilk rayon başçısıdır ki, bunlar səfər edir. Çox gözəl. Mən inanırım ki, mən gedənə qədər ora asfalt olacaq. Olacaq. Sağ olsun, sağ olsun Ziyəddin Əliyev, bizim Qubara İcra Hakimiyyətinin başçısıdır. O böyük işlər gördü, budurlarla bağlı. Bilirsiniz, gözəl müəllim. Budurlar kompakt yaşayır, orada da məktəb yox idi. 4-cü sinifdən sonra uşaqlar hara oldu, çıxıb gedirdilər, qan qardaşın yanına gedib oxuyurdular. Və Ziyəddin müəllimin təşəbbüsünə avtobus ayrıldı və avtobusla Yalaman kəndindən Şabran şəhərinə uşaqlar daşınır, dərs tədris alın. Tədrisdən kənarda qalmırlar, yəni onlar məktəbə gedirlər. Sağ olsun Ziyəddin müəllim ki, bu işi gördü və buduğa getdi. Buduğdakı yolun bərbad vəziyyətdə olduğunu gördü və yolun çəkilməsi üçün göstərişlər verdi. Sağ olsunlar, işləyirlər, yolu daşlayırlar. Bəlkə də bizim növbəti səfərimizdə gözəl yoluna gedirlər. Mən inanırım ki, bu icra hakiminin gözəl təşəbbüsü olacaq, bu ora yol çəkiləcək. Bir də ki, mənim özümün vaxtımın darlığından siz dediniz, fikirdən fikir yarandı məndə. Mənim həqiqətən də qəzetlə bağlı başqa kitablar üzərində də işləyirəm. Vaxtım yoxdur ki, istəyərdim ki, Quba Quşar Zonası üzrə icra hakimiyyətlərinə məktub yazın və bizim Beynəlxalq Multikulturalizm Mərkəzində təqdimat geniş şəkildə keçiriləndən sonra icra hakimiyyətləri də bir arena versinlər və çağırsınlar rayonun ziyalılarını. Məsələn, bu kitabda biz 15 xalqın dilində
Azerbaycan'da yaşayan halkların efsaneleri ve nağılların vermişik. Size bir sevindirici halde çatdırmaq istedim ki, Azerbaycan Milli Elmlər Akademiyasının Folklor İnstitutunun Elmi Şuranın kararı ile nəşr olundu kitab. Evet. Sağ olsun, burada Folklor İnstitutuna da təşəkkürümü bildirirəm. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin tövsiyəsi ilə ikinci seriya kitabı olaraq bizim Azerbaycanımızın tarixinə düşdü. Burada 15 xalqın dilindən Avar dilidi, Cek, Buduk, hansı ki Quba zonasında Cek, Buduk, Xınalıq, İngiloy biraz aralarında Kürt, Qırız, Ləzgi, Rus, Rutul, Saxur, Talış, Tat, Udi, İbri dillərinə. Quba zonasına baxır, burada gəlir Cekdir, məsələn üçün Buduqdur, Xınalıqdır, Qırızdır, Ləzgidir burada, Tat da buradadır. Yəni bu qədər, yəni icra hakimiyyəti özləri maraqlı tərəfi olmalıdır ki, çünki Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin tövsiyəsindən, Elmlər Akademiyası Folklor İnstitutunun Elmi Şuranın qərarı ilə, yəni bu xalqlar var, biz multikultural bir səviyyədə yaşayırıq, tolerant bir ölkəyik. Bunu biz göstərməliyik. Hər bir video rolik, hər bir bu kitab bizim tariximizdir. Azərbaycanımızın milli mənəvi sərvətidir. Adı Gözəl müəllim, mən sizə bu kitabı hədiyə edirəm. Mən istəyirəm ki, siz buna baxasınız, sizin zəhmətiniz var. Və burada sizin nağılınızı açıq deyəcəm, gizlətməyəcəm. Yo, bizə heç kim baxmır da. Mən Buduq xalq nağılını çox sevdim. Orada sizin nağıl kitabınız var, Bəxtdən danışır. Hətta mən belə deyim ki, dua etməyə də çox sevirəm. Allahın kəlamlarına qarşı çox meyilliyəm, gizlətməyəcəm. Orada, hətta evdə də söhbət elədim ki, biz doğru düz dua etmirik. Buduq xalqının gözəl nağılı var. Yəni, biz Allahın bizi bəxtimizi qayıtması üçün dua edək. İndi sizə buna görə həqiqi böyük bir örnək, hikmət var o nağılda. Həqiqətən təşəkkür edirəm. Çox sağ olun, kitaba görə təşəkkür edirəm, İradə xanım. Təşəkkürlər. Bayım, mən sözümü yarımçı saxladım. Biz iqtisad sinflər üçün proqram hazırladıq. Sonra mən iqtisad sinflər üçün dərslik üzərində işləyirəm hal-hazırda. Və bizim Üfüq S-lə birgə bir layihəmiz vardı. Üfüq S-lə bu şeybizinlə. Hə, Buduq dilində şəkilli lüğət. Nə gözəl, nə gözəl. Bildiyim qədər internet səhifəmi bizim Talış dilində də var bu. Və bunu mən orada görmüşdüm. Bunu sizə hədiyə edirəm. O, nə gözəl, çox sağ ol. Mən bunu özüm üçün aparacağım. Siz bildiyiniz qədər mən nəşriyyatda 8-ci mərtəbədə otururum. Və multikultural bir otağım var. Orada hər bir dildə kitablar artıq qoymuşam. Bu çox gözəldir. Və buna görə də sizi təbrik edirəm, mənim. Çox gözəl. Çox gözəl. Amma maraqlıdır. Bu kitabdan elə çoxluca sizin özünüzün xeyriyyəçiləriniz. Yəni, Buduq oğulları, xanımlar, iş adamları, bununla sizin hərəsinə bir 50 dənə, 100 dənə ayırsalar çox gözəl olmuş olar. O səbəbdən də ki, mənə elə gəlir ki, yaxşı effekt verəcək. İndi görək, biz çalışırıq, görək necə alınacaqsa. Sonra mən başqa bir layihəm var. Azərbaycan nağıllarını, yəni Türk nağılı deyil biz, Azərbaycan nağıllarını tərcümə eləmişim Buduq dilinə. Nə gözəl və Dədə Qorquddan boylar var, onları tərcümə eləmişim Buduq dilinə. Çalışacağım ki, onlardan... Dədə Qorqudun Basat boyunca, Təpəgözün Basat boyuncanı 25 xalqın dilində olardı. Var, o zaman siz... Buduq dilində yox idi. Amma nə gözəl olardı Buduq dili. Çünki özlərimizin, dövlətimizin özünün marağında ki, dillərlə bağlı. İndi hal-hazırda bizim birinci təqdimatdan sonra sizləri də tanıdılar. Orada indi mütəmmək arasında əlaqələr mənə də deyilir, mən sizə çatdıraram. Yəni, belə bir kitablarımız olarsa, nədən olmasın Buduq dilində və biz bütün dünyaya, beynəlxalq aləmə İndi hal-hazırda çatdırırıq ki, bizdə heç bir sıxıntı yox, dilimizlə, qəzetimizlə, mağnılarımızla. Düzdür, çətinliklər biraz var məktəbdə, orta məktəb kitabları ilə bağlı. Mən elə düşünürəm ki, bilirsiniz, sizə bir sualım var. Sizin təcrübəniz məndən də geniş. Adı gözəl mənim, siz tanışdığımda nəsə yaza bilərsiniz? Açıq edirsən, yaza bilmərim. Amma çünki dili mən bilmirəm. Mən də Buduq dilində bilmərəm. Amma biz müəyyən əlaqələr saxlasa, müəyyən fikir mübadiləsi eləsək, təbii ki, onun dilləri, o sözləri öyrənə bilsək, o qramatikadan bələd olsa, təbii ki, yaza bilər miyəm. Siz nə qədər də öyrənsiniz, yenə də mən tanışam daxilimdə, amma siz bunu mən qədər də edə bilməyəcək. O səbəbdən mən günahkar xalqın özünü öyrərəm. Özümüz işləməliyik. İşi bir qoymalısın ortalığa ki, sonradan da dövlət tərəfindən bir dəstək görəsən. İnanırım ki, yaxın gələcəkdə bunlara da nəzər yetiriləcək. Çox sağ olun. Mən hətta sizə bildiyim qədər 4 evladınız var, bu kitablar sizin evladlarınızın atalarından bir hədiyə olsun, mənimlə yox, atalarından. Mən istəyədim onların nəvələriniz bu kitabları, babanın kitablarını sevə-sevə olsunlar. Sağ olun, çox sağ olun. Mən də təşəkkür edirəm sizə, o əmin evladlarının adından, o nəvələrinin adından sizə təşəkkür edirəm. Və arzu edirəm ki, bu işləriniz davamlı olsun. Olacaq, indi sizin məsləhətinizə də ehtiyacım var, bu ikinci seriya kitabımızdır.
Neden yaza bilərik siz bir dilin nümayəndəsi? Mən də bir atalar sözü yazdıq, nağıllar yazdıq, şeirlərə mi Hər bir xalqın, bəli, şair övladı var, yazıcı övladı var, bəli, onlar da o dillərdə nəsə yazsalar, hekayəmi, romanı, modestmi, şeirmi yazsalar, bəli, onlar bizi cəm eləsək, toplayıp bir yere verebilsin, çok güzel bunlar. Size bir məlumatı da verim müəllim. Keçen sefer bizim bu kitabımızla alakadar, mən öz qalqımın dilində nə etdim? Bunu da mən qabaqlar 90-cı illərimizdə Cabar Əliyev bizdə geniş kənd və kənd gəzərək, onlar atalar sözü yığmışdı. Amma sonradan mən 2014-cü ildə 136 sayfalık atalar sözü kitabı ile tanıştığımda. Ama 2018-ci ilde bu kitabla paralel bir kitabım da çıkıp atalar sözü 240 sayfalık. Bu kitabı ise ben sırf tercüme edip koymuşum. Talış kalıbı. Talış kalıbı açıp Udi dilinde, Çağır dilinde, Buduk dilinde atalar sözü okur. Yani siz okusanız da başa düşmeyeceksiniz. Ona göre hediye edebilirim. Eğer tanış olmanız varsa ben bu sözü hediye edebilirim. Yok, sağ olun. Çok sağ olun. Okucuya çatırsa daha efektli olur. Tabii ki kim okuyabilirse ona çatırmak lazımdır. Ben bunu alım kitapxananda elə belə sahibim. Tuz basmasın, çünkü her bir tanışım, her bir orta mektep müəllimler, yani arxivindən mən kitapxanasına hediye edirəm onları. Çok güzel. Yani dövlətin de büyük desteği oldu ki, tövsiyə verdiler. Elmi Şuranın qərarı ilə çıxıb, Azərbaycan Milli Elmlər Akademiyası Folklor İnstitutunun Elmi Şurasından keçdi. Buna göre herkese teşekkürümü bildirirəm. Mənim de bilmediklerimi çok var, sizlerden öğrenim. Bir layihəm de var idi o zaman, birinci kitabımız təqdim olanda onu biz saxladıq çünki bu bir balaca Allah necədir kitabıdır. Bu mənim bir ingilis dili tərcüməsində məni dil öyrədən bir müəllimlə Almaniyada danışdığım zaman mənə bir kiçik hədiyyə kitab göndərmişdi. What is God like? Sonra mənim bir həvəsim oldu amma baxmayaraq burada bir dənə sözdür. İnanın ki mən bunu çox çətinliklə tərcümə etdim. İngilis dilinə. Adicə bulundu What is God like sözü hər dildə başqa bir məna verirdi. Amma indi siz ki rus dilində də vermirəm. Bu da bunu da vermirəm. Siz Azərbaycan dilində bu kitabı hediye edirəm sizə. 30 lira siz nəvələrinizi oxuyarsınız ki, orada deyir ki, Allah deyir, mən balaca olduğum qədər sən məni görürsən mi? Sonra Allah da orada deyir ki, mən deyir, burada deyir. Deyir, axı mən səni görmürəm. Deyir ki, sən məni necə görmürsən, mən nə gözünlə görürsənsə, bunları mən yaratmışam. Çok gözəl bir kitabdır. Bu da mənim səyim nəticəsində. Düzdür, çox çətinliklərlə rastlaşdım onunla. Amma o kitabı buraxa bildim. Xalqlarla görüşdüyüm zaman istəyirəm ki, öz zəhmətimdən, öz müəllifi uğrundan olan kitablara hədiyyə edeyim. Bir daha Allah bizi Buduk kəndində görüşdürsün. Mən ona arzum var. Bu sefer maşın problemi var. Yani orada qalxmır bizim maşın, onu da deyəcəm. Yani ki, bu sefer həm vaxt darlığından, xınalığa yolumdur. İndi sizin nə arzularınız, istəkləriniz var? Yani mən onu bilmək istəyərdim. Bəli, arzu edirəm ki, bütün o arzularınız, ürəyinizdə olan arzular həyat edilsin. Amin, sizlərlə bağlı. Ən büyük arzularım odur. Və istəyirəm ki, xalqların arzu və istəkləri, duyğu və düşüncələri basın o qəzetinizdə mütəmadi olaraq geçsin. Və mən istərdim ki, təkcə talışlar yox, ona məqalı göndərsin, buduqlar da xınalıqlar. Gözləyirəm, bəli, gözləyirəm. Digərlər də məqalı göndərsin ki, bəli. Tatlar göndəriblər, ləzgilərdən də vermişik. Mən mütəmadi kimi tanıyıram, onları işıqlandırıram. Amma sizə bir şey daha açım. Tamaşaçılar sizə də deyirəm. Bu gecət mən təzəydim. Siz bilirsiniz ki, nə filologiyadan gəlməmişim, nə jurnalistikadan. Bu xalqıma, dövlətimə məhəbbətdən gəlir, sizləri sevgidən gəlir. Mən burada Moqo kimi bizim butanı götürdüm. Butanın içində də butalar var. Azərbaycan çox dilli, çox millətli bir dövlətdir. Baxın, butanın içində də butalar, biri mənəm, biri sizsiz, biri olursa, bunun gözəlliyini saxlamışam. Dodo da xanım, xatın, anabacı deməkdir bizim dalış dilində. Yəni, mən hər birinizi həmin o sevgi ilə, anabacı sevgisini sevirəm. Bütün xalqlar öz... Həqiqətən, bax, bu dəqiqə Qubadayam, üstürəm xanalı, elə bir ki, öz evimdəyəm. Bu çox gözəl bir hissdir. Azərbaycanımız bir gözəl bir gül çələnginə bənziyir. Nə gözəl. Mən də bugün çox sevinirəm ki, Ərədə xanım bizim qonağımız oldu. Təşəkkür edirəm. Sağ olun, var olun deyirəm. Allah yolunuzu açıq eləsin deyirəm. Təşəkkür edirəm. Əziz tamaşaçılar, bugünləri biz Quba şəhərindəyik, Adı Gözəl müəllimin evindəyik. Amma səyyar kameralarımız Dodo TV, multikulturalizm verilişi Buduq dağlarında sizlərlə görüşmək ümidi ilə. Əziz Buduqlular,
Mən sizləri çox sevirəm və inşallah Allahın köməyi ilə yaxın bir zamanda mən Buduq dağlarında, Buduq kəndində sizlərlə görüşəcəm. Adı gözəl müəllim. Kim istəsə mənimlə əlaqə saxlasın. Video rolikun arxasında əlaqə nömrələrim olacaq. Kim istəsə sizləri də dəvət edərək gözəl bir söhbətlə Buduqların atalar sözlərinə, məsələlərinə gözəl bir verilişimizə davam edərik. Sağ olun. İnşallah. Təşəkkür edirik hər şeyə görə. Sağ olun.